Dostlar, çox böyük bir faciədən danışacağam. Çox düşündüm, götür qoy elədim. Mənim içimdə olan bu, mənə agah olan, hiss etdiyim, gördüyüm şeyləri sizə deyimmi, deməyimmi deyə. Və qərara gəldim ki, məni izləyən dostlarım üçün, təbəqə üçün bunları deyirəm. İndidən deyirəm, faciəvi şəkildə baş verəcək böyük hadisədən danışacağım. Elə bir şey hiss edirəm. Kimlər ki, xoş deyil, qulaq asmayın, indidən çıxın, qorxuya düşməyin. Əziz məni izləyən izləyicilər, hər zaman içimdə narahatçılıq olanda mən sizlərlə bəzi şeyləri bölüşmüşəm. Dünyada hər zaman da böyük hadisələr olub. Məsəl üçün, bir gün qabaq mən Türkiyədə olan zəlzələdən əvvəl də video paylaşanda, yadımdadır ki, sabahki gün biz həmən proqnozdan sonra Türkiyədə böyük zəlzələlərlə oyanmışdıq. İspaniyada olacaq böyük fəlakətdən əvvəl mən paylaşım eləmişdim. İspaniyada 200-dən çox, 300-400 nəfərə sel aparıb ölən bir fəlakətlə qarşılaşmışdıq. Ha belə Azərbaycanda zəlzələnin təkanları hiss edirəm deyəndə, yadındadırsa Azərbaycanda da bir Qusar bölgəyə, Sumqayıt, hətta Bakıda da hiss edən bir şeylər baş vermişdi. Düzdür, Allah heç nə eləmədi, yaxşı qutardı. Bakı su altında qalacaqdı, 2 il yarım bundan əvvəl proqnoz vermişdi. Bunu da biz bu illərdə yaşadıq. Mənə çoxları gülürdülər ki, hər il Bakıda yağışlar olur. Əziz gözəl dostlar, hər il olduğu, hər zaman olduğu şeylərdən danışmıram. Dünya çox böyükdür, dünyada çox şeylər baş verir. Mən hər gün çıxıb hiss elədiyini şeyləri, analiz elədiyi şeyləri sizlərə bölüşürəm. Xoş olanlar baxın, xoş olmayanlar baxmayın. Mənim proqnozlardan kimlərsə bəlkə özünü qoruya bilər. Amma bunu bilmək daha yaxşıdır, bilməməkdənsə. Mən elə düşünürəm. Əziz gözəl dostlarımız, hər şey Allahın əlindədir, düzdür. Amma Allahın əli ilə olmayan çoxlu şeylər də var. Əgər təbii fəlakətlər hər şey Allahın əlindədirsə, bu COP29-da iştirak edən və təbii fəlakətlərin qabağını almaq üçün, təbiəti qorumaq üçün və bu kimi şeyləri bəs insanlar tərəfindən niyə eləməyə çalışır? Allah Taala deyir, biz sizə göz ağıl veririk, siz də doğru olanları ilə yaşa. Nəyəsə gözəl dostlarım, çox böyük bir faciə hiss edirəm. Türkiyədə olan zəlzələ boyda, bəlkə də ondan da çox böyük. İspaniyada olan sel ondan da böyük. Ürəyimə narahatçılıq var, çox pis narahatam. Mən həmişə dekabr deyirdim, nəsə bilmirəm, ümumiyyətlə demirəm bu dekabr falan. Çox yaxın bir müddətdə Türkiyədə olduğu fəlakətdən də böyük bir zəlzələmi, böyük bir İran üzərində harasa başlayacaq böyük toqquşma, savaşmı, çox böyük bir insan öləcək faciə yaxınlaşır. Ürəyimə elə bir şey damır. Yəni qalanı özünüz fikirləşinəcəyinə tədirmək lazımdır. Məncə bunu eşitməkdə sizə heç bir ziyanı yoxdur. Çünki bunu mən tək özüm də bilə bilərdim, deməyə bilərdim. And olsun bu göydəki Allaha, içimdə bir çox pis narahatçılığım var. O narahatçılıq olanda nələrsə baş verir. Tək Azərbaycandan uzaq olsun. Bizdə inşallah olmaz da. Amma dünya üçün böyük, sanki mənim üstümə bir nəsə gəlir. Çox böyük bir gərginlik yaradır mənim içimdəki hisslər. Heyvanlarda da olur bu hisslər nəsə baş verəndə. Savaş olanda yox, zəlzələ, təbii fəlakətlər. Amma biz insanlarda həm təbii fəlakət, həm də hər hansı bir hadisə, hər hansı bir böyük bir dünya çapında böyük bir nələrsə baş verəndə bir narahatçılıq olur. Məndə də bir narahatçılıq var. Düzdür, üstdəki bəzi Allahın
reşi ilə Kişinova gəlmişik hal-hazırda. 17-18 yaşlı tələbələri, yəni tələbələrin vitrasonuna baxın, zəhmət olmasa. Çamadanlarımızın hamısı oradadır. Bagajlarımızı bizə icazə vermirlər. Alt susuz qalırıq burada. Yəni heç kim bizdən xəbəri yoxdur. Artıq 12 saatdan çoxdur ki, biz buradayıq. Bagajlarımızı vermirlər. Burası soyuqdur. Tələbələr üşür, yəni hər bir kəs burada üşür. Yemək qıtlığıdır. Yəni 30-40 arası tələbələri və hər biri də getmək istəyir, amma bizlə maraqlanan yoxdur deyə heç cürə şey eləmək olmur.